32 ildən sonra ilk dəfə Şuşa sakinləri Qurban Bayramını öz doğma yurtlarında qeyd edib. Qurban Bayramı münasibətilə Şuşa şəhərində bayram namazı qılınıb. Füzulidə sakinlər də uzun illər sonra dədə-baba yurdunda qurban kəsi paylayıb. Şuşada bayram namazı yuxarı Cövhərağa məscidində qılınıb. İlk dəfə bayram namazında şəhərə yeni köçən sakinlər iştirak ediblər. Sonra ölkəmizin ərazi bütövlüyü uğrunda canından keçən şəhidlərimizin ruhuna dualar oxunub. Prezidentin Şuşadakı xüsusi nümayəndəliyinin, Şuşa Şəhəri Dövlət Qoruğu İdarəsinin, Qida Təhlükəsizliyi Agentliyinin bircə təşkilatçılığı ilə yeni yaşayış kompleksinin həyətində qurban kəsilərək paylanılıb. İllərdir xalqımızın Şuşaya qaydaq qurban kəsək istirəkləri artıq reallaşıb. Türk dünyasının mədəniyyət paytaxtı olan Şuşa şəhəri qurban bayramını daha böyük sevinclə qeyd edir. Bugün ilk dəfə olaraq 32 ildən sonra Şuşa sakinləri qurban bayramını öz doğma yurdlarında qeyd edirlər. Biz həmişə arzu edirdik, torpaqlarımız işğaldan azad olunsun. Biz gedək bu bayramları Şuşada qeyd edək. Biz çox xoşbəxtik ki, bugün Şuşa şəhər sakinləri ilk dəfə Qurban bayramını Şuşada qeyd edirlər. Şuşanın elə bil ki, o həyatı qayıdıb özünə, həyat tərzi qayıdıb özünə, firavanlıqdır. Və biz bunun üçün Azərbaycan Respublikasının prezidentinə minnətdarıq. Həmişə bir xeyir iş görəndə deyirdik ki, ay Allah, bizə nəsib elə gedək Şuşada. Şükür, bu arzularımız yerinə yetdi. İndi mən Allah qoysə, mən burada qurban kəsəcəm. Biz hamımız qurban bayramımızı deyirdik ki, Şuşada qeyd edilib. Bu günümüzə ki, artıq biz bayramımızı Şuşada qeyd edilib. Buna görə cənab prezidentimizə, Müzəffər Ali başkomandamıza, şəhidlərimizə və qazilərimizə borcluyuq. Allah şəhidlərimizə rəhmət eləsin. Arzumuz idi Şuşada qeyd edilib, şükür bu günə qeyd edirik. İlk köşəndə gəlmişik. Füzuli sakinləri də bayramı doğma yurdlarında qeyd etdilər, qurbanlarını kəsdilər. Sevinçli günlərimizdir, tarixi bir gündür. Bu münasibətlərimizin cəmatı, səmimi qəlbdən təbrik edirəm. Günləri Füzuli torpağında qurbanlar kəsirir. Mən də bütün Azərbaycan xalqının qurban bayramı münasibətilə təbrik edirəm. Sevincimizin həddi hüdudu yoxdur ki, biz öz torpağımızda burada qurban kəsirir. Kəsim və satışın norma və qaydalara uyğun həyata keçirilməsi üçün səyyar çadır məntəqəsi qurulub. Məntəqədə baytarlıq nəzarətindən keçmiş və sanitar gigiyenik tələblər gözlənilməklə kəsilmiş qurbanlıq heyvanların əhaliyə təqdim olunması üçün lazımi şərait yaradılıb. Eyni zamanda ərazidə Qida Təhlükəsizliyi İnstitutunun səyyar laboratoriyası da fəaliyyət göstərir. Əgər kəsilmiş qurbanlıq heyvanın ətində hər hansı bir xəstəliyə yoluxma şübhəsi olarsa, nümunələr götürülərək daxili orqanlarından həmin bu səyyar laboratoriyamızda yoxlanılır və müvafiq analizləri aparılır. Qeyd edək ki, Qida Təhlükəsizliyi Agentliyi aidiyyəti qurumlarla bircə Qurban Bayramı günlərində İşğaldan azad edilmiş Zəncilan rayonunun Ağalı və Ağdərə rayonunun Talış kəndlərində həmçinin ilk dəfə olaraq Şuşa, Füzuli və Laçın rayonlarında qurbanlıq heyvanların satışını və kəsimini təşkil edib. Aslan Məmmədli, Ağcəl Əsgərli, Loğman İsmayılov, Əhməd Məmmədov, ATV Xəbər, Şuşa, Füzuli.